Şahitler, bugün halkımızın en güzel bayramlarından biridir, Noruz bayramıdır. Noruz yeni il demektir, Noruz yeni gün demektir. Ben bu bayram münasebetiyle sizin hamınızı, başta müəllimlərimiz olmalı, valideynler olmalı, sizin hamınızı təbrik edirəm. Size can sağlığı, bu yeni ildə size can sağlığı arzu edirəm. Dərslərinizə müvəffəqiyyətlər arzu edirəm. İndi isə sözü verək Bahar müəllimə. Təhsilimizin qarşısında duran vəzifələrdən biri də gənc nəsli milli mənəvi dəyərlərimiz ruhunda tərbiyə etməkdir. Bizim ana dilimiz, inanclarımız, tarixi şəxsiyyətlərimiz, adət-ənənələrimiz bizim milli mənəvi dəyərlərimizdir. Mən dərs dediyim şagirdlərə bu milli mənəvi dəyərlərimizi sevdirməyə çalışıram. Elə şagirdlərimiz də bu dəyərlərimizə qarşı çox hörmətlidirlər. Biz 6A sinifində bu tədbiri sadəcə kiçik bir sinif tədbiri düşünmüşdük. Lakin sinif fəallarının təşəbbüskarlığı və məktəb rəhbərliyimizin dəstəyi sayəsində belə möhtəşəm bir tədbir aldıq. Mən direktorumun Alba müəllimə, məni hər an dəstəkləyən Şahnaz müəlliməyə,
gençlerimiz için şerait yaratan talihlerine, bizim mektedimizde yakından iştirak eden, şagirdlere öz sözlerini veren reytanlarına derin minnettarlığını bildirir. İndi sesini iktidarda saklamadan sözü şagirdlerimize veririm. Aziz dostlar, bugün hamımızın, ulu ecdadlarımızdan bize gelip çatan mükaddes bir bayram, Novruz bayramını kaydetmeye toplaşmışız. Babalarımızın, nenelerimizin ilin her gününe, her ayına, her mövsümüne hususi bir anlam verdiler. Ekinci ve maldar tayfaları için mövsümlerin hususi önemi var idi. Mövsümler hakkında böyle bir şiir de koşmuşlar. Üçü bize yağıdır, üçü cennet bağıdır, üçü yığıp getirir, üçü vurup dağıdır. Bəli, bizə yağı olan soyuq qışı sevməyən babalarımız qış fəslinə çillər, yəni çətinlik, əzab əziyyət demişlər. Hətta bu barədə əfsanə də var. Sinifimizin uşaqları həmin əfsanəni səhnələşdiriblər. Gəlin baxaq. Qış adlı bir qoca kişinin üç oğlu var idi. Qış baba onlara böyük çilə, kiçik çilə və bəz ayaqları qoymuşdu. Əvvəlcə böyük çiləni insanların yanına göndərdi. Böyük çilə soyuğuyla, qarıyla, şaxtasıyla el obaya qədəm bastı. Böyük çilə insanlar onu görüb əllərini qalın elədilər. Evlərdə ocaqlar qalandı. Soyuq qış gecələrində nənələr nəvələrinə nağıllar danışıb isti yorğan döşəkdə yatırdılar. Böyük çilə keçən gecəsi insanlar hətta yaydan qalma qarpızını kəsərək bayramda yedilər. Yaydan qalan motalların, tulubların ağzı açıldı. Analar quru meyvəni, mürəbbələri süfrəyə düzərək yedilər. İnsanlar da yeyib içib, bolluq bərəkət içində bu 40 günü başa vurdular. Böyük çilə evə qayıtdı. Qayıdarkən yolda qardaşı kiçik çiləyə rast gəldi. Hə, qardaş, de görüm, getdin, nə iş gördün? Getdim, nələrə nağıl danışdırdım. Və səndən analara süfrə hazırlamağa kömək etdin. Kəndçilərin paltalarını qanunlaşdırdım. Sən heç nə eləməmsən ki, bax, indi mən gedib nə eləyəcəyim. Kiçik çilə hayküylə, küləklə, çovğunla, vıyıltıyla ilə boya hücum etdi. Amma adamlar heç onu saymadılar. Sakitcə Xıdır Nəbi bayramına hazırlıq gördülər. Kiçik çilə gəldiyinin 10-cu günü buğda qovurub əl dəyirmanında çəkdilər. Üstünə bal, doşab, su dökərək yumru-yumru hazırlayıb xonçalara düzdülər. Uşaqlar oxumağa başladılar. Xıdır Nəbi, Xıdır İlyas, açdı çiçək gəldi yaz. Qodu qodunu gördü mü, qoduya salam verdi mi? Qodu burdan keçəndə qırmızı gül gördü mü? Qoduya qaymaq gərək, qablara yaymaq gərək. Qodu gün çıxarmasa, gözlərin oymaq gərək. Gülərək, oxuyub oynayaraq kiçik çiləni də yola verdilər. Düz 20 gün sonra kiçik çilə gedəsi olmuşdu.
ve 6 yıla gelmişti. Suyu süzde süzmeye gitti. Genelde kardeşi Bozay'la yolda karşılaştılar. Ha kardeş, ne görüp gittin, ne iş gördün? Ben insanlara hiç ne edemedim. İnsanlar oynayıp bile beni yola verdiler. Sen insanlara hiç ne diyebilmezdin. Çünkü sen insanlara pislik edirdin. Ben insanlara yakışılık edirim. Onlara çoklu bayramlar yaparım. Bak bu çarşamba her gün. Salam, ben su çarşambasıyım. Gelmişim ki suları oyadım. Su hayattır. Su olmasa hiç de olmaz. Ben gelenden sonra sular donmayacak. Ekinçiler topraklar sulayacak. Her yer yeniden yaşılaşacak. Su çarşembeniz mübarek. Salam. Ben ot çarşembesiyim. Gelmişim ki odu ateşi getireyim. Ben olmasaydım dünya karanlık ve soyuk olardı. Ben gelenden sonra her yer isinecek. Tabiat canlanacak. O çarşembeniz mübarek. Salam, ben yeni çarşembesiyim. Gelmişim ki havanı yeni oyadım, canlandırım. Ben gelenden sonra havalar evvelki tek soymayacak. Kalın paltalar çıkardım, yüngül yaz giyimler giyinecek. Yeni çarşembeniz mübarek. Salam, ben torpak çarşembesiyim. Gelmişim ki torpağı oyadım. İnsanlar yeniden eksinler, bitsinler. Oflar ağaçlar çıkartsın, yarpak açsın, oflar cücersin. Tabiat yeniden canlansın. Ben gittikten sonra kış kurtarır, yaz gelir. Torpak çarşembeniz mübarek. Şəkər, bura, patlava, şorqoğalı, səmənə havası bişirdilər. Aş dəmlədilər. Qızlar bir ata yığışaraq niyə tutub gecəni yatmağa, Qədir gecəsi saxlamağa qərar verdilər. Gəlin qızlarımızı izləyək. Qızlar, səhər o başdan durub, bulaqdan hansı gətirmişəm. Gəlin bala baxa, hələ bir bəzəyini suya atsın. Əzizim, vətən yaxşı, geyməyə kətan yaxşı, gəzməyə qurbət ölkə, qalmağa vətən yaxşı. Ay qız, lap mənim pahalılığım tutdu. Deməli sən bu il, deməli sən bu il, elə güman edirəm ki, valideynlərinlə başqa ölkəyə gəzməyə gedəcəksən. Əzizinəm sürərəm, gözlərimə sürərəm, qardaşımın toyunda sındıra-sındıra süzərəm. Ay qız, sən də get qardaşının
Ay kızlar, başımız karışıb, tamam yazdan çıxıb. Axı köse ve keçəlin gələn vaxtıdır. Gəlin onları qarşılayaq. Ben aşık hem güzüle, akışta kara gözler süzüle, akışta nomrulu süsletine, akışta yetkinim hem süzüle. Ben aşık hem halı var, akışta değmişi var kalı var, akışta nomrulu süsletlerin, akışta. Thank you.
gördük. Yaşıllaşdı düz yoxur. Söylədi bahar mənəm. Uçub gəldi qaranquş. Söylədi bahar mənəm. Çəmənə nur səpdi ay. Ağ bulud keçdi lay lay. Köpüklənib daşdı çay. Söylədi bahar mənəm. Salam dostlar, hoş salam dostlar, bahar bayramınız, Navruz bayramınız mübarək olsun. Həmişə deyirdik, o gün olsun bu bayramı Şuşada keçirək. O gün bugündür, bugün Şuşada, Laçında, Xankəndidə, Xocalıda tonqallarımız daha gür yanır. Yurdumuzun başı üzərində daim mavi səma olsun. İnsanlarımız xoşbəxt, firavan, bolluq bərəkət içində yaşasınlar. Ürəyinizdən keçən bütün arzularınızı çatasınız. Bayramınız mübarək. Çöller olup yamyaşır, bir yemlik bitir, gece başardık bitir. Bir yemlik bitir, gece başardık bitir. Thank you.
Давайте.